Buna bax, Sumqayıtın tam mərkəzidir bax. Bir dənə quruq işləmir, bir dənə kollektor işləmir ha kişi. Buna bax. Ha, dənizin qırağında yerləşən şəhərdir bu. Bir dənə kanalizasiya xətti, bir dənə kollektor, bir dənə quruq işləmir ki, bunu çəksin, aparsın. Hərə öz rahat isti kreslosunda oturub dincəlməklə deyil. Bu millət yazıq deyil, bu camaat yazıq deyil. Ha? İflic oldu hər şey. Camaat çörəyindən oldu, camaat işindən oldu, camaat gücündən oldu. Hələ çıxıb deyirlər ki, nəzərdə tutduğumuzdan artıq yağıbdır. Ha, sən Allah satsan nəzərdə tutasan yağış nə qədər yağacaq ya nə qədər yağmayacaq. Ha, keçən il körpünün altında Fordda adam öldü. Daş bu yağış nəticəsində genə heç kim bir nəticə çıxartmadı. Vallah biabırçılıq deyə Allah and olsun. Bu zülmdür. Sumqayıtın düz mərkəzi gör nə gündədir. Allah bu yazıq milləti, bu qara milləti, bu kasıb milləti qorusun. Ey Allah and olsun.